Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Bu gün sizlə trigonometrik funksiyalar mövzusuna aid bir sual izahı paylaşacağım. Diqqətlə qulaq asın. Sualımız belə ki, sinus x bərabərdir kotangens x olarsa 4 çıxaq kosinus kvadrat x çıxaq kosinus x ifadəsinin qiymətini tapın. Sinus x bərabərdir kotangens x. Kotangens x. Yəni nə? Sinus x kotangens x nəyə bərabərdir? Bilirik uşaqlar, bilirik ki, kosinusun sinus olan nisbətinə. Buradan kosinus x tapsam nəyə bərabər olacaq? Kosinus x bərabər olacaq sinus kvadrat x-a bərabərdir. Gətirərəm, burada yerini yazaram. Olacaq 4 çıxılsın kosinus kvadrat x çıxılsın kosinus x-in yerini yazaram nə? Sinus kvadrat x. Sinus kvadrat x yazıram. Bərabərdir. Buradan 4 çıxılsın. Mötərizə yazıram nə? Kosinus kvadrat x üstə gələk sinus kvadrat x. Bu nədir? Əsas eyniliklərə görə bilirik ki, bu kosinus kvadrat x üstə sinus kvadrat x nəyə bərabərdir? 1-ə bərabər. Yəni 4 çıxılsın 1 bərabər olacaq nə? Bərabər olacaq 3-ə. Cavab oldu A bəndi. Belə. Sağ olun, salamat qalın.